بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين ربي شهلي لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي الله salamı olsun siz, əziz, dəyərli, möhtərəm, bizi tamaşaçılarımıza. Sarıb bizə sonsuz həmdlər, sənələr olsun ki, bizi yenidən sizinlə İlahi Rəhmet proqramında Ramazan söhbətlərini etməyə boynumuza minnət qoyaraq ömrümüzdən vəfa qılmış. Mən ona görə bu sözü söylədim ki, çevrəmizdə nə qədər tanıdığımız insanlar gələn Ramazanda mən bu cür edəcəm, bu əməllər edəcəm bu işləri görəcəm deyə dedik halda amma bu gün onların bəziləri bizim aramızda deyil bizimlə deyil yaşayırıqsa nəfəs alıb nəfəs veririksə və alıb verdiyimiz nəfəsi yenilmaz qüvvət-qüdrət sahibi cəlal sifətlərini özündə əks etdirən varlığımız üçün yaşayaraq ömrümüzə davam edir isə bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənələr, çox sağollar, təşəkkürlər etməliyik. Bəli, əziz tamaşaçılar, biz bu gün İlahı Rəhmet proqramında mübarək Ramazan ayının 19-cu günündə və belə 19-cu çəkilişimizdə Sizinlə bir arada Ramazan söhbətlərimizə davam edirik və bildiyimiz kimi bu günlər artıq Qədir gecələri və ehtimal olunan gecələr olduğu üçün bu gün sizinlə Qədir gecəsinin əməlləri və fəzilətləri haqqında danışacağıq. Quran-ı Kərimdə Qədir gecəsi ilə bağlı məhsələ Kədir surəsini çoxlarınız əzbər bilirsiniz. Orada Ucar Həbbimiz bu haqqda danışıb. Əuzu billahi minəşşeytanir <laughs> rəcim. Bismillahir-rəhmanir-rəhim. İnənzəlnəhü fi laylatil qadr. Və ma atraka mə laylatil qadr. Laylatul qadri xeyrün min 1000 şəhər. Tənazzulul mələikətu vər-ruhu fiha bi'izni rabbihim min kulli amr. Salamun hiya hatta matla'il fajr. Biz həqiqətən Qur'anı Qədir gecəsində nazil etdik. Ya peyğəmbər, Qədir gecəsi necə bir gecə, necə əzəmətli bir gecədir deyə və ya o qədər əzəmətlidir ki, hətta sən onun əzəmətini olduğu kimi bilmirsən. Bir gecədir ki, Leylətul Qədri xeyrüm min əlf şəhər. Min aydan üstün. Min aydan daha artıq bir gecədir. Elə bir gecədir ki, tənəzzülül məlaikətu vər-ruhu fiha biizni rabbihim min kulli amr. Qo'qa Rabbimizin mələkləri və ruh mələklərinin böyüyü və ya böyük mələk və ya cənab Cəbrail yer üzərinə nazil olarlar, enəllər və süb açlanadək yer əhline sәlamətdik və onlar üçün dua, ilahi rəhməti endirəllər. Baxın, əziz tamaşaçılarımız. Qur'an Məntiqi ilə Qur'anın nazil olduğu gecə Qədir gecəsidir. Və bu gecə də məhz elə o ehtimal olan gecələrdən biridir. Əlbəqərə surəsində Uca Rəbbimiz Şəhrü Ramazan el-ləzi unzila fihi el-Qur'an hudan lin-nas və bayyinatin. Tamamı var ayənin. Ramazan ayı 1 aydır ki bu ayda Quran nazil olub deyə. Digər surədə Uca Rəbbimiz buyurur ki: İnna enzelnahu fi Leyletin Mübaraka. Biz onu mübarək bir gecədə nazil etdik. Və Qadr surəsində buyurursa, buyurur ki: Biz Qurani Qadr gecəsində nazil etdik. Demək Ailər içərisində bəllidir ki, Quranın nazil olduğu ay Ramazan ayı və mübarək bir gecə və həmin o mübarət gecənin də Qədir gecəsi olduğu qeyd olunur. Ehtimal olunan 18-indən 19-una keçən gecə, 20-sindən 21-nə, 22-sindən də 23-ünə keçən gecələr gün etibarı ilə 19, 21 və 23-cü gecə. 24 və 27 də ümumilikdə axir 10 gün belə qədir gecəsi olmasa hətta bizim çox saylı hədislərimiz var. Amma böyük alimlər, irfan ustadları, zahid və abidlər Qadir gecəsini dərk etmələri üçün Qadir gecəsinin əməllərindən biri ki, əhyə saxlamaqdır, oyaq qalıb dua eləmək, istighfar eləmək, uca Rəbbimizlə munacat eləmək, günahların bağışlanmasını istəmək, tövbə etmək bu əməlləri bölümündə hissəsində biz bunlara toxunacağıq. Məs onlardan biri ki, əməllərdən biri ki, oyaq qalmaqdır, əhyə saxlamaqdır. Onlar Bir ay boyunca əhyə saxlayıblar ki, Qədir gecəsini dərk etsinlər deyə. Çünki Quran Ramazan ayında və mübarək bir gecədə və mübarək gecənin də Qədir gecəsi olduğu Quran məntiqi ilə ardıcıl ayələri bir-birinin yanaşı düzümüş olsaq, bu nəticəyə gəldik ki, bu gecə mübarək gecə bu aydadır deyə onlar bir ayı əhyə saxlayıblar ki, həmin Qur'anın nazil olduğu gecəni, sühbəyə qədər mələklərin və ruh cənabicə Cəbrəilin dua etdiyi bir gecəni boyaq qalaraq, həmin əzəmətli gecəni dərk etsinlər deyə. O səbəbdən bu gecə çox möhtəram bir gecədir. Hətta ayədə qeyd olunur ki, peyğəmbərimizə ki, bunun o qədər əzəmət baxımından və fəzilət baxımından möhtəşəmliyi və ammə ədrakəmə ləylətul qadr. Qədir gecəsini burada peyğəmbər təbii ki bütün elmə sahib idi. Allahın ona verdiyi elm nəticəsində bu gecənin necə bir gecə olduğunu dərk edirdi. Amma onun əzəmət və fəzilətinin çoxluğu baxımından Uca Rəbbimiz hətta peyğəmbərimizə belə "Və mə adrəkə məlailə tul qadr". Qədər gecəsi necə bir gecədir, mahiyyətcə, fəzilətcə necə bir gecə olduğunu sən bilmirsən deyə, nəinki bilci məlumatın yoxdur. Amma bilci məlumat belə o gecənin əzəmət və mahiyyət baxımından büs bütününü ehtiva etmir deyə. Və ardınca buyurduqda ki, Ləylətul Qadr xeyrüm min 1000 şəhr. Bu insanı çox düşündürür və düşünməyə vadar edir ki, bir gecə 1000 aydan üstün. Yəni 1000 ay yaşayıb, 1000 ayçı ayı çevirdikdə təqribən 83 il eləyər. 83 il neçə ay, təqribən 84 il yaşayıb əldə edəcəyin savab və fəzilətləri əgər sən bir gecədə əldə etmə imkanın şansın varsa, inanın bu gecənin insan gərək son dərəcə diqqət eliyərək özünün əməllərində dönüş eliyərək, tövbə istighfar edərək Rəbbinə dönsün, qayıtsın. Və hətta tarixdə yazılır ki, Peyğəmbərimizin yanında səhabələr əyləşdiklər bir vaxt Peyğəmbərimiz "Bəni İsraildən bir kişinin 83 il Allah yolunda vuruşaraq, cihad edərək, qlıncı ilə, sözü ilə insanları dinə, islama və vəhdaniyyətə, tək Allahlığa dəvət etdiyini danışanda səhabələrdən biri Məyuscasına Peyğəmbərimizə buyurur ki: "Kaş Allah bizi də uzun ömürlü edərdi. O ümmətlər, öncəki ümmətlər təki uzun ömürlü ol idiq, biz də o savabları əldə edədik." Bildiyimiz kimi, bizim sonuncu peyğəmbərimizin ümməti bizlər, aqəllü əmaren baina l-ümam. Ümmətlər içərisində ömrü ən az olan ümmətik. Yəni öncəkilər daha çox yaşayıblar amma bizim orta hesabla ümmətin nömrə 60-70-dir. İmam Əli əleyhissalamın -Əl divanlarında var. Buyurur: "İza aashal fatasittina amen, fanasul ömr tamhaquhul layale." Əgər bir insan bir kişi 60 il ömr edirsə, ömrün tən yarısı gecəyə düşür. Yəni 30 ilini yatmısan, yuxuda olmusan Yuxuda Allah sənin etdiyin günahları səndən soruşsuq sual eləməz. Yuxuda nələr baş verir onlardan sən hesab kitab olunmayacaqsan. Yəni o Allah ki, ömrün tən yarısın sənə bağışlayıb keçibsə, bəs sən tən yarıda Allah üçün nəylə keçmisən? Ona görə ən qısa ömürlü bizim ümmət olduğumuza görə və bu Sahabə məyus olur ki, ey Allahın Rəsulu, caş uca Rəbbimiz bizi də uzunömürlü insanlardan, o ümmətlər tək uzunömürlü idərdi. Biz də o savabları, o fəzilətləri əldə edədik. Və məs bu ayə nazil olur ki, Ləylətül Qadr Qadr surəsi nazil olduqda bu ayə ki, Ləylətül Qadri xeyrün min əlf şəhər. Ya peyğəmbər ümmətinə söylər ki, Qədir gecəsi min aydan üstündür. Yəni hadisədə o Bəni İsraildən olan bir kişinin 83 il Allah yolunda cihad edərək ömrünü başa vurduğu halda Uca Rəbbimiz buyurur ki, ya peyğəmbər, mən sənin ümmətini əqəllü əmar ümmətlər içərisində qısa ömürlü etməyimə rəğmən baxmayaraq Mən elə bir gecə vermişəm ki, sənin ümmətinə həmin gecə məs o 83 ildən daha üstün, daha artıqdır. Ona görə əziz tamaşaçılarımız, çalışaq bu 1000 aydan üstün olan bir gecənin fərqinə varaq. Gecələri başqa işlərlə vaxtımızı bihudə hədər işlərlə keçirməyək. Oyaq qalıb başımızı nə iləsə qatıp səhər açılsın deyə yox, dua edərək, istighfar edərək gecəni başa vuranlardan olaq. Allahdan diləyək bu ayda tutduğumuz orucuları, etdiyimiz duaları və xüsusilə mələklərin və ruhun yeraləminə enərək bizlərə dua etdiyi bir gecəni, mübarək gecəni, Qədir gecəsini hər birimizə bərəkətli qərar versin. Amin ya Rabbel alamin